Rusiyanın Moskva vilayətində yeniyetmə atasını güllələyib. Avqustun 20-sində axşam saatlarında 43 yaşlı Emin adlı şəxs oğlunu Retov şəhərindəki atıcılıq meydançasına aparıb, atası atışma qalereyasında atəş xəttinə girən zaman yeniyetmə tüfəqlə taktiki qulaqcıq taxıb, bu zaman oğul ehtiyatsızlıqdan Emini güllələyib və ölümcül yaralayıb, kişi yerindəcə keçinib. Atıcılıq poligonunun əməkdaşının sözlərinə görə Emin onların daim müştərisidir və bu dəfə o çəkiliş qalereyasını tamamilə bağlatdırıb, həmin şəxsin silah icazəsi olub və onunla müqavilə bağlanıb. Retovun atış poligonunda öldürülən şəxs atışma zamanı oğlunun şəklini çəkməyə gedibmiş. 17 yaşlı oğlan atasına fikir verməyib və onu karabinlə vurub. Məlumata görə ölən şəxs azərbaycanlı iş adamı Emin Quliyevdir. Hadisəni isə onun ögey oğlu 17 yaşlı Dəniz törədib. Bildirilir ki, güllə Quliyevin qarnına dəyib, o təcili tibbi yardım gələnə kimi dünyasını dəyişib. Hüquq mühafizə orqanlarının əməkdaşları atəş tir inzibatçısına təhlükəsizlik tələblərinə cavab verməyən xidmətlərin göstərilməsi ilə bağlı saxlayıblar. İstintaqı məlumatına görə yeniyetmə Dəniz müqavilə bağlamadan atəş meydançasına buraxılıb və işçi təhlükəsizlik qaydalarına riayət olunmasına nəzarət etməli olsa da otağı tərk eləyib. Yeniyetmə barəsində ehtiyatsızlıqdan adam öldürmə maddəsi ilə iş açılıb, oğlana həmin yeri tərk etməmək barədə şəhadətnamə verilib, hadisədən sonra o psixoloqların müayinəsinə göndərilib.